2 milyon 480 bin dolar, 450 bin avro. William Hacıyev'in evinden çıkan pulların miqdarı. Eğer bu şekil tapılan pulların hamısını özünde eksiltirirse, orada 2 milyon 480 bin dolar, 450 bin avro var. Bunu iqtisatçı alim Qubadibad oğlu İmişli rayon icra hakimiyyətinin sabiq başçısı William Hacıyevin həbsi zamanı evindən müsadirə edilən maliyyə vəsaitlərini əks etdirən fotolardan danışarkən deyib. Qubadibad oğlu bildirib ki, William Hacıyevin varidatı ən azından 10 milyon dollarlarla ölçülə bilər. İmişli rayonunun keçmiş icra başçısı William Hacıyevin evində maddi sübut kimi xarici və yerli valyutada müsadirə edilən nağd pulların həcminin nədən elan edilməməsi ən çox müzakirə olunan suallardandır. Əgər bu şəkil tapılan pulların hamısını özündə əks etdirirsə, onda hesablamalar göstərir ki, orada 2 milyon 480 min dollar, 450 min avro var. Əgər evdə xarici valyuta bu qədər vəsait nağd şəkildə gizlədilibsə, heç şübhəsiz xarici və yerli banklarda yerləşdirilən vəsait bunlardan dəfələrlə çoxdur. Qubadibad oğlu hesab edir ki, günün əsas sualı icra başçısının bu qədər vəsaiti hardan toplaması olmalıdır. Bu arada hesablamalara görə icra hakimiyyətinin başçısının evindən tapılan vəsaitlə 42.105 işsiz vətəndaşa 190 manat maliyyə yardım etmək olardı.